Saatlı rayonunun Məzrəli kəndinə Araz çayından kanallar vasitəsilə su gəlsə də, torpaq sahibləri ondan əkinlərin su varılmasında istifadə edə bilmirdilər. Kənd sakinlərinin dövlət başçısına müraciətindən sonra məsələ həllini tapıb. Bu barədə daha ətraflı əməkdaşımız Rəhman Məlikov danışacaq. Su ara bilmirdi, çətinlik çəkirdi, söz söhbət olurdu möhkəm. Araz çayından gələn su kanalının qarşısında mil muğan kollektorunun inşa olunması vəkil Xəlilov kimi digər torpaq sahiblərinə su varmada çətinliklər yaradıb. Yerli sakinlər deyirlər ki, yay aylarında su çatışmazlığından sahələrdəki əkinlər ya tələf olur, ya da həddən artıq az məhsul verirdi. Kəndlilərin ölkə başçısına müraciətindən sonra məsələ köklü şəkildə həll olunub. Belə ki, kanalın suyu mil muğan kollektoru üzərindən diametri 600 mm uzunluğu 200 metr olan borular vasitəsilə əkin sahələrinə yönləndirilib. Həmən bu suyu keçirdilər bizim sahələrimizə. Biz də bütün əkin sahələrimizi suardıq, bəhrələndik. Həm bostan məhsullarımız, taxılımız, dənli bitkilərimiz, İndi də pambıqlarımız da hamısı suarılıb. Suyun sərbəst keçməsindən ötürü kənd daxili kanallar da lil qatından təmizlənib. Qeyd edək ki, sözü gedən su mənbəyindən Məzrəli kəndi ilə yanaşı Naharlı kənd sakinləri də suvarmada geniş istifadə edirlər. Su sərfi 2 saniyədə 0,3 metr saniyədir. Bu əhəmiyyətli dərəcədə sudur. Birbaşa Araz çayının suyudur. Bu deməkdir ki, Araz çayından Rəsullar kanalından verilən sudan başqa Araz çayında qidalandırıcı əlavə sudur. Qeyd edək ki, sözü gedən kanal vasitəsilə iki kənd daxilində 2500 hektardan çox əkin sahəsi dayanıqlı su ilə təmin olunub. Rəhman Məlikov, Şahin Həsənov, ITV Xəbər saatdır.